Komandası Trabzon baş məşqçisi Vlad Goyan hər üç dəyişiklikdən istifadə edib və ona görə də indi Avropa klubunda görürsünüz açıq-aşkar Madrigal yenə də sürəti hesabına rəqib müdafiəçilərdən keçdi və qapı ilə əlbəttə ki qapıçı Georgiev qaydan pozmuşdu. Qapıda Bogdan Havuş idi və Bakana Tıxadadze 11 metr zərbə zərbəsini yerinə yetirəcək. Hakim Şəmeri Tıxadadze, Tıxadadze zərbəsi qapıdan keçmir. Bakana Tıxadadze zərbəsindən sonra Bogdan Havuş komandası qoldan xilas edir. Halbuki o qapçı deyil, amma bu episoddan uçur. Yaxşı oynamışlar. Gol! Nəhayət ki, qol 78-ci dəqiqəsində komandası hesabı bərabərləşdirir. 78-ci dəqiqə Arif Daşdəmirov fərqlənir bu episodda. Arif Daşdəmirov Interin 21 nömrəli futbolçusu. Oyunun 79-cu dəqiqəsində. Bakana Tıxadadze penaltini çevirə bilməmişdi. Bakana Tıxadadze ancaq Arif Quyun cəzalı olduğundan tribunada durur və onun o Qaxaber Tıxadadze Bogdan Havuşi ilə qalib ola bilmədi. Halbuki Bogdan Havuşi futbolçudur, qapçı deyil, amma başla Arif Daşdəmirov bu hücumun davamında Depsonu tək izləyirik. Hiss olundu ki, artıq qapıda golkiper dayanmayıb. Yəni başla artıq zərbədə hiss olundu ki, Bogdan Havuşinin mövqeyi Şevkur Mötü Məsəhər Tıxadadze. Tıxadadze vaxtında topu saxlaya bilmədi. Savçı Görgeski Mirzahı Sönpür ötürmə ancaq Afetçi bu ötürməyə qarşı kəsdi və çox çabuk oynadı. Cəlməz ət meydançasında Çoluncusu bu 18 növrə futbolcu. Bu da 2 idi və Akin Paridze'de bu Kürcü futbolcu Epson'un tekrarını bir daha izleyerek bulur. Burada böyle Çoburlu var idi. Hele üstte gel, böyle beline çıktı. Rəqib futbolcu beline çıktı. Yani, belki de ilk epizoda göre hakim burada pozunu yani, təyin eder diye təyin etmezdi. Bu haqda fikir bildirmek çətindir ama daha sonra Hüseyin Prun ayağı ilə tapdaladı belindən və buna yaxşı Şaparitzeyə qırmızı vərəqə və ikinci penalti Trabzon qapısına Bakana Tıxadadze yenə də arxasındadır. Yenə də Bakana Tıxadadze və Bakana Tıxadadze bu dəfə Bogdan Havuş ilə dueldən qalib ayrılır və hesab 2-1 Interin xeyrinə olur. Oyunun 84-cü dəqiqəsi Bakana Tıxadadze'nin qolu. Bu dəfə Bogdan Havuş məyus etməyə başardı. Bakana Tıxadadze episodun təkrarını izləyirik. Qapçı ümumiyyətlə tərpənməzdi. Daha doğrusu qapçı deyil Bogdan Havuş, bildiyiniz kimi. Sadəcə məcburiyyətdən idi. Qapını zoruyurdu. Bakana Tıxadadze 11 metrlik cəlmə zərbəsindən fərqləndi. Hesab 2-1 Interin xeyrinə oldu.
Kasimi'ni düzdü. Inter'i düzsaydı bile, biz hesabı yapmışsaydı bile nöbet kararıya kazanacağını ama ötemsel etmeye baktığından bu galebe nasip edin ve bu galebe Inter elde edin. Mirzaga Çenku Sumgayt'tan transfer olmuş genç futbolcu topu kapıdan geçirdi. Leipzig'in tekrarını izledik. Mirza Hüseyinpur çok şekilde tabii ki kapçı vesvesine hazırdı. İcra eden Bogdan Havuş ile duelden galiba ayrıldı. Georgievski. Slavçı Georgievski. 3 dakika var.